Ramazan ayının 8-ci gününün duası. İlahi, bugün məni yetimlərə rəhm edən və sənin yolunda yoxsullara yemək bəxş edən və salam verənlərdən qərar ver. Məni öz nimətinlə, kəramətli və yaxşı insanlarla yoldaş et. Ey arzu edənlərin sığınacaq və pənahı. İftar duası. İlahi, səndən ötürü oruç tutdum, verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim, bağışlayan və mehriban Allahın adı ilə. Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Əziz dostlar, 9 aprel 2022-ci il tarixi üçün Bakı vaxtı ilə imsak 04:44, iftar isə 19:27 radələrinə təsadüf edəcək. Allah tutduğunuz orucu və dualarınızı qəbul etsin. Amin.